Çoxlarının arzusudur ki, bu binada mənzil sahibi olsun. Çünki şəhərimizin ən gözəl, prestijli komplekslərindən biridir. Renesans Palas yaşayış kompleksi. Tanıyanlar bilir, möhtəşəm binadır. Yəni, prestijin belə deyim, ünvanıdır. Mənzil də bina qədər keyfiyyətli təmir olunub, geniş, 4 otaqlı mənzildir. Sənədlər də var, qaydasındadır, yəni kupça, çıxarışdır. Bunların hamısını deyəcəm sizə, yəni mənzildə nə var, nə yox, hamısını bir-bir sizin nəzərinizə çatdıracağım. Geniş ölçüdür, 181 kvadrat ölçüsü var. Vaxt itirmirik, başlayırıq mənzilin giriş hissəsindən. Bura bizim giriş qapımızdır. Daxil olduqda sol tərəfdə bu hissədə dresuarımız var, açarlıq, güzgü yerləşdirilib, aşağı hissəsi şkaflardır. Döşəmə qranitli üstü döşəmə ilə təchiz olunub. Mənzildə istifadə olunan divar kağızları hamısı İtalyan istehsalıdır. Otaqların yerləşməsini deyim, burada yerləşir mənzilin əsas yataq otağı, ikinci yataq otağı, burada mənzilin sanitar qovşağı, burada artıq gördünüz mənzilin qonaq otağı, üçüncü yataq otağı, orada isə yerləşir mənzilin mətbəxi. Və girişin bu hissəsində dolablarımız yığılıb, bunları da göstərək, daxil olduqda sağ tərəfdə. Və nəzər çatdı ki, mebellərin də hamısı boyadır. Yəni, dediyim kimi keyfiyyətli təmirdir. İnşallah gəlib baxanda da şahidi olacaqsınız. İşıqlandırmada da girişdə trek işıqlardan istifadə olunub. Girişin bu hissəsində yenə də əlavə dolab yığılıb. Yəni, şkaf kifayət qədərdir və paltaryan da burada yerləşdirilib. Daxil oluruq mənzilin qonaq otağına. Kvadrat şəkilli qonaq otağımız var. Genişdir, yəni dar uzun otaq deyil. Ona görə mebel dəstinizi tam rahat yerləşdirmə imkanınız var. Döşəmə bahalı parketdir. TV internet çıxış. Burada nəzərə alınıb bu hissəsi Venesianka ilə bəzədilib. Lepka işləmələr, mərkəzdə gözəl, böyük lüstrumuz, yenə trek işıqlar. Dediyim kimi, divar kağızına qədər hər şey tam keyfiyyətlidir. Bu hissədən mebel dəstinizi tam rahat yerləşdirə bilərsiniz. Masanı orada. Yəni, kondisioneri var bütün otaqlarda və bütün otaqlardan da mənzilin eyvanına çıxış var. Qonaq otağından bu qədər. Keçək digər otaqlara. Gəlin mən sizə göstərim mənzili, mətbəxini. Çox bəyəndim, inanıram ki, siz də bəyənəcəksiniz. Nəyini bəyəndim? İlk öncə çox geniş olmağını, geniş ölçüyə malikdir. Yəqin ki, videodan da hiss olunur. Girişdə olan üstü döşəmə burada da davam etdirilib. Dediyim kimi, buradan da mənzilin eyvanına çıxış var. Geniş, böyük, gözəl mətbəx mebelimiz yığılıb. Görürsünüz, dediyim kimi, hamısı boyadır, üstü koreyandır. Burada deməli qab yanımız, soba, soyuducu, hər bir şey var. Hər otaqda kondisioner, yenə gözəl lüstr, spotlar, işıqlandırmada istifadə olunub. Bir sözlə möhtəşəm mənzildir. Mən bəyəndim, inanıram ki, siz də bəyənəcəksiniz. Mətbəxdən bu qədər. Keçirik digər otaqlara. Buradan, bura mənzilin uşaq otağıdır. Yəni, ən kiçik yataq otağı buradır. Kiçik deməyimə baxmayın, ölçüsü yəni normal ölçüdədir. Buranın uşaq otağı kimi istifadə edə bilərsiniz. Yerləşməni nəzərə çatdırım. Taxtın yeri bu hissədə nəzərə alınıb. Bura işıqlar yerləşdirilib. TV internet çıxışı əks tərəfdədir. Buradan da mənzilin bir eyvanına çıxış var. Bayaq qeyd etdim. Otaqlarda döşəmə parketdir. Kondisioneri kimi yerləşdirilib. Belə keçək. Keçək, vaxt itirmədən mən sizə göstərim digər otaqları. Mənzil yeni təmirlidir. Gördüyünüz kimi təmirdən də sonra yaşayış olmayıb, sadəcə əşyaları yerləşdirib. Əşya deyəndə yəni mebelləri, texnika var, mebelləri yerləşdirib yaşaya bilərsiniz. Bura mənzilin ümumi sanitar qovşağıdır, 2 ədəddir, biri də yataq otağının daxilində, onu göstərəcəm. Gözəl dizaynı var, bütün sistem krokdur, yəni bahalı təmirdir, onu deməyə çalışıram. Duş kabinə kimi hamısı yığılıb. Gözəl, böyük moydadırımız, divarçı, unitaz və burada təbii ki, üstü döşəmə ilə təchiz olunub. Buradan daxil oluruq mənzilin əsas yataq otağına. Hər otağın öz gözəlliyi var, fərqli rəng tonlarına istifadə olunub, divar kağızları fərqli rənglərdə. Buradan növbəti eyvana çıxış var. Əsas yataq otağıdır, yerləşmək isə belə nəzər alınıb, taxtın yeri bu hissədədir. Arxası lepkalarla bəzədilib, bura işıqlar yerləşdirilib. Mərkəzdə yenə gözəl lüstrumuz var, trek işıqlar, kondisioner var qapının üzərində və bu yataq otağının daxilində yerləşir növbəti sanitar qovşaq, bayaq demişdim, 2 ədəddir. Sanitar qovşaqların ölçüsü çox rahatdır, genişdir, funksionaldır, yəqin ki, videodan da hiss edirsiniz. Geniş ölçülü duş kabinimiz,
yığılıb, divar içi aksesuarlardan istifadə olunub. Dediyim kimi, hamısı Krox markasına məxsusdur. Gözəl, böyük moydadırımız. Aşağı hissələri belə şkaf, divar içi unitaz, üst hissəsində nişalarımız yığılıb. Əşyalarınızı bu hissəyə rahatlıqla yerləşdirə bilərsiniz. Keçək, mən sizə göstərim deməli 3-cü yataq otağını, sonra qiymət və digər məlumatları nəzərinizə çatdıracağım. Və nəzər çatdım ki, mənzildə yerə qoyulan qapılar da hamısı yığılmadır. Burada növbəti yataq otağımız, yəni 3-cü. Burada çox geniş ölçüyə malikdir, yəni kvadrat şəklindədir. Böyük yataq dəstini tam rahat, ürək rahatlığına yerləşdirə bilərsiniz. Yenə ümumi olaraq göstərim, TV-nin, kondisioner kimi hamısı var. Taxtın yeri isə deməli burada bu hissədə nəzərə alınıb. Yəqin ki, artıq hiss edirsiniz. Buradan da mənzilin eyvanına çıxış var. Yəni bütün otaqlardan və mətbəxdən mənzilin eyvanına çıxış var. Belə, mən mənzildə nə var, nə yox, hər şey sizə göstərdim. Keçirik məlumatlara. Yerləşir, dediyim kimi, Elmlərdə Renesans Palas yaşayış kompleksində yerləşir. Premium binadır. Gözəl, böyük həyəti, uşaq meydançaları, yeraltı avtoparking, yəni lazım olan bütün infrastruktur tam ideal səviyyədədir. Mənzil də yeni təmirli və təmirdən də sonra yaşayış olunub. 4 otaqla 181 kvadrat ölçüyə malikdir. Ölçüsü, üzr istəyirəm, mərtəbəsi 6-cı mərtəbədir və mənzilin start olaraq qiyməti 865 min manat təyin olunub. Əlavə məlumat üçün göstərilən nömrə ilə əlaqə saxlaya bilərsiniz.